Tugay hazırsan $140,000 bitti. Bir doğuş bey şarkısı gelsin de Şahin. Doğuş bey şarkısı gelsin. Doğuş bey şarkısı özü de geldi bura. Gel bura. Tesevvür edirsiniz $140,000 topladı. 140,000 dollar əzizlərim, bilirsiniz bu az müddətdə bu nə deməkdir? Bu böyük bir çiçəkləri unutdu. Ay, 140,000 dollar. 140,000 dollar doğuş. Və bu arada mən bir məlumatı verim. Bu təkcə 140,000 deyil. Bu sezonda, bu mövsümdə 183,000 manat Nərgiz üçün yığıldı. 100,000-ini ödədilər, 83,000 gəldi. 15,000 manat Əli üçün, Əlinin böyrəyi dəyişildi. Və 750,000 manat Tunar üçün, 238,000 manat isə Tugay üçün bugün yığıldı. Beləliklə, 1,191,000 manat bu sezonun rekordu. Ay, bu nə gözəl xəbər. Oturun, əyləşin və bu arada mən istəyirəm indi bir nəfəri yığıram. Uyandırdınız bu məncə. Bu mən çox həyəcanlıyam. Mən təşəkkür edirəm kömək edən hər kəsə. Və bəli, bu çox qısa müddətdə 140,000 dollar yığıldı. Doğuş bəy, xoş gəldin. Bu mövsüm finalında. Sürpriz yapayım dedim ama ben de. Sürprizler. Fəridə xanım, hoş gördük sizi. İndi hal-hazırda bizim telefon xəttimizdə Referans Medikal Qrupun Beynəlxalq Əlaqələr Şöbəsinin rəhbəri Fəridə xanımdır. Fəridə xanım, mənə bir dənə də şad xəbəri siz söyləyin. Bəli, xoş qədəm xanım. Söz verdiyimiz kimin demişdim, Referans Medical Group'un sponsorları var. Onlar belə ehtiyacı olan xəstə uşaqlara həmişə kömək əlini uzadırlar. Və bu dəfə də biz Tugaya kömək əlini uzatdınız. Minnətdaram. Bəli, uzatdıq. Tam dediyimiz kimi... Məbləğin 70,000 dollar ödənildi. Təsəvvür edirsiniz, təşəkkür edirəm sizə, öpürəm sizi, yeni mövsümə gülərək məni göndərdiyiniz üçün. Bax, indi telefonu bilmirəm, öpürəm. Sağ olun Fəridə xanım, çox sağ olun.